Biz bu Şərq Türkistan Maarif Cəmiyyəti 2009'da başlayan bir hərəkət. Yəni bu bir yığın emas. Əslində bir Şərq Türkistan davasının müstəqilliyinin nəticəlik buluşu üçün bir tamının keynində hazırlıq qilish hərəkəti. Bu birinci qatımda biz qeyrindaşlıq deganni asas qildik. Yəni başta qeyrindaşlıq təşkilatının tirişçanlığının nəticəsi çıxışı üçün özara həmkarlaşışı bək mühim bolğanlıq üçün qeyrindaşlıq uçuruşu deb qeyrindaşlıq qoyduq. Ondan keyin asasen Şərq Türkistan təşkilatlarınınki və təşkilat içindəki xidmət qılıb atqan kadronunki, qrupununki təximi siyasi və təşkili cəhətdən qabiliyyətli yetilişi üçün köplügən fəaliyyətini qilish arqali bu şunda mangduq. Amma Şərq Türkistan məsələsininki təximi çonqur bir şəkildə dünya gün tərtibi kelişi, vətəndəki Xitayının zulmünün eşişi, dava yoldaki mücadelemizdenki nəhayət ağırlaşıb ketiş səbəblik biz bu fəaliyyətininki axırki yıllarda bulab gün tərtib bilan münasibətlik oturuşlarını, yığınlarını qıldıq. Şunun üçün ötken yılını tartib bu qeyrindaşlıq uçuruşunu Şərqi Türkistan Milli Birlik Şurası deb, yəni Milli Şura, Milli Kengeş deb bunu atıdıq. Bunundaki məqsədimiz hem de barlıq təşkilatlarının meyli fikri ixtilaf bolsun, başqa aramızda oxşamaslıqlar bilan buluşundan qat'iy nazar bir yer kelib şu yılda bir qatım bolsunmu şu məsələlərə qarata həmkarlaş nöqtəmizdənki jiqaraq o'ttirg'i chiqishi, təşkilatlar ara münasibət dialogunun qoyaqlashishi, nəticədə bu xil fəaliyyətin yanğandan keyin həmmimiz tarqab ketib konalımız kelib qalmasdan təşkilatlar ara görüşəşlininki köpləşishini asas qıldık. Bu nəticədə bugün mana 11 yıldan keyin qaraydigan bolsaq, bugün Şərqi Türkistan davasının hem tərəqqi qilib dünya gün tərtibi kelişide devletlərninki bəzi ağın qararları və bəyanatlarda mana bu təşkilatçılıqның, təşkilat liderlərinin öz yaşayıb atqan dövlətdəki tirişçanlıqlar nəticəsində çıxıb atqanlığını həmməylə bilimiz. Bunun üçün şu xildəki fəaliyyətlər qeyrindaşlarımızga bir-birimizga kuch-quvvat berdi. Təşkilatdakı münasibətlərimiz kuchaydi. Hazır görünərlik derecede Şərqi Türkistan davasını yütülep elib ketib atqan çoğ təşkilatların arasında heç qanday ixtilafımız yok, tokunuş yok. Paçan-pırat kelişmezlikler, hadisler bulalaydı. Ama bunu inşallah zamanla ötüşüyle bu mu yoqab ketdi deb oylayman. Ama bu qeyrindaşlıq uçuruşu ve Milli Birlik Şurayımızdaki hakikaten bütün elib berib atqan izlerimizden, faaliyetlerimizden milletine asas qilgan, milli menfaatine asas qilgan, Şərqi Türkistan'ın azadlığına asas qilgan, xalqimizning ümid ve arzularına tərcümanlıq qıldıgan bir hərəkətə aylanışına asas qilgan bir hərəkət özü. İnşallah bu ikinci qatımlıq Milli Birlik Şurayımızın milletimizge, vətənimizge, davayımızga, mücadelemizge inşallah bir kuvvet, güç berdiganligiga işenimiz, dua qilimiz. Bu bizniki göz qarashimiz.